Amerika Birləşmiş Ştatının alimləri havadakı suyu içməli suya çevirə bilən cihaz hazırlayıb. Utah Universitetinin mütəxəssislərinin hazırladığı cihaz metal üzvü quruluşda olan higroskopik materiallar sayəsində havadan su molekullarını toplayıb içməli suya çevirir. Cell Reports Physical Science jurnalında dərc edilən araşdırmanın nəticələrinə görə hazırlanan cihazla su qıtlığı yaşayan milyardlarla insanı təmiz içməli su ilə təmin etmək olar.